Deməli, əlindən yerə siqaret atsan 300 manat cəriməsidir. Yəni siqareti çəkirsən belə, atırsan, külün vurursan, kamera vasitəsilə sənə cərimə gəlir. Amma yolu bu gündə yol bu gündə olanda cərimə gəlmir. Yəni belə şeylər də var Azərbaycanda. Yol bərbad günündə olsun, cərimə gəlməyəcək. Gördünüz də yolun günün. Demək, əlində siqaret çəkirsən, maşının, şəxsi maşındır, çəkirsən. Pəncərədən vurursan külü, kamera vasitəsilə kamera səni əgər o kameranın arxasında oturan görürsə ki, sənin əlində siqaret var, nömrə vasitəsilə sənə bir də cərimə. Düzdürmü? Və yaxud da siqaret çəkirsən, yerə atırsan maşından, yol polis əməkdaşı səni görürsə, deyir, ver qırağa saxla, saxlatdırır səni. 300 manat cərimə. Niyə? Siqareti yerə atmışsan. Qardaş, bildimi bu səhvi mən eləyib yerə siqaret atmışam. Sənin yolların aqibətindən xəbərin var. Binənin içi var, binənin içi suyun altındadır. Kanalizasiya sistemi yoxdur. Yəni bu günləri belə orta hesabla belə baxıram ki, ancaq bunlara pul lazımdır. Bunlara sən yerə siqaret attın, ya yol pis gündədir, yol suyun içindədir, o lazım deyil. Bunlara ancaq pul lazımdır. Pul gəlsin. O pul ki, o pulla geçsinlər, istirahət eləsinlər. Antalya'da, Amerika'da, Los Angeles, sonra Türkiye, çox yerlər var da, istirahət eləməyə çox yerlər var. Yox, can, bu belə olmalı değildi.